Son günlərdə TikTok platformasında sürətlə yayılan, minlərcə insanlar tərəfindən izlənən, polisə nalayiq ifadələr işlədən gənc oğlanın polis bölməsindən azadlığa buraxılan kimi yeni bir video səhifəsində paylaşaraq polisin söyüncü keçmir deyərək video paylaşıb. Həmin videonu sizlərə təqdim edirik. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın. Ki, hər şey öz qanunu ilə, hər şey öz axarı ilə yolun tapdı. Buna olunan hərəkət də cəzasını aldı. Yani sözün de varsa dinle. Bunun söyüşü keçmir de yani. Bunun söyüşü keçmir de yani. Bunu demek istedim. Şu Allah canımızı sağ eylesin.